Salam dostlar, bugün sizinle 1900-cü illərdə gəzəcəyik. Bəli, bunun xüsusi bir səbəbi var. Çünki bugün Türkiyədə Atatürk'ü anma, gənclik və idman bayramı olaraq qeyd edilir. Əvvəla onu qeyd edeyim ki, 19 may Atatürk'ün nə doğulduğu, nə də vəfat elədiyi tarixdir. Bəs niyə bugün Atatürk'ü anma günü kimi qeyd edilir? Tarixi mənimlə birgə gəzsəz, öyrənərsiniz. Məsələ belədir ki, Mustafa Kemal Atatürk 1919-cu ilin bugünündə bandır Durma bərəsi ilə Samsun'a gəlib. Bu hadisə Türkiyə Cumhuriyyəti tarixinə bənzərsiz zəfər kimi həkk edilən bütöv bir xalqın azadlığı və müstəqilliyi ilə nəticələnən Qurtuluş Savaşının başlanğıcı olub. Elə bu səbəbdən Atatürk 19 may tarixini özünə doğum günü olaraq seçib. Hətta bununla əlaqədar belə bir hadisə də var. İl 1936, İngiltərə kralı 8. Edward Atatürk'ün doğum gününü təbrik eləmək istəyib. Səmimi duyğularını ifadə edilen telegram göndermek isteyen kral, ülkenin məsləhətçisi Monsieur Morgan'a tapşırıq verir. Morgan emri icra etmək için Xarici İşlər Nazirinin muavini, London səfiri Ali Fuad Türkgəldidən Atatürk'ün doğum gününün nə vaxt olduğunu soruşub. Ali Fuad Türkgəldi isə bununla bağlı məlumatlı olmayıb və öyrənmək üçün Rəyasət-i Cumhur Ümumi Katibliyinə, indiki adıyla Prezidentin Baş Katibliyinə sorğu göndərib. Çox maraqlıdır ki, Baş Katibliyidə belə Atatürk'ün doğum gününə məlumatlı heç kim olmayıb. O dönemin baş katibi Həsən Rıza Soyaq bunu öyrənmək üçün nə qədər mənbəyə müraciət etsə də cəhdləri nəticəsiz qalıb. Axırda əlacsız şəkildə Mustafa Kemal Atatürk'ün qarşısına çıxaraq deyib ki, Əfəndim, dostunuz 8. Edward doğum gününüzü soruşur, özel bir təbrik göndərmək istəyir. Nə eləyək, necə buyurursunuz? Bundan sonra İngiltərdən göndərilən rəsmi sənədi Atatürk'ə verib. Atatürk sənədə nəzər yetirdikdən sonra bir müddət səssiz qalıb, çünki özü də doğum gününü dəqiq xatırlamayıb. Elə bu vaxt ağlına anası Zübeydə xanım gəlib. Mustafa Kemal baş katibə belə cavab verib. Anam həmişə deyirdi ki, oğlum, səni bir bahar günündə dünyaya gətirmişəm və sonra əlavə eləyib ki, bu bahar günü niyə 19 may olmasın? Nəticə olaraq Həsən Rıza Soyaq Atatürk'ün doğum günündən soruşulduğu sənədin üzərinə belə bir cavab yazıb. Hörmətlə bildirmək istəyirəm ki, Rəis-i Cumhur Atatürk'ün doğum günü 1881-ci il 19 maydır. Unutmadan daha bir maraqlı məqamı qeyd edeyim. İngiltərə Xarici İşlər Nazirliyi sorğuyla bağlı sənədi 1936-cı il 10 noyabrında göndəribmiş. Bəli, 10 noyabr. 2 il sonra Atatürk'ün vəfat etdiyi tarix olan 10 noyabr. Atatürk'ün doğum günü ilə bağlı başqa bir iddia da belədir ki, tarixçi jurnalist Ənvər Behnan Şapolyo Zübeydə xanımla gerçəkləşdirdiyi söhbət zamanı ondan oğlunun doğum gününü soruşub. Zübeydə xanımsa deyib ki, mən Mustafamı Erbayın soyuqlarında dünyaya gətirdim. Erbayın dediği bu dönem yanvarın sonu fevralın əvvəllərinə təsadüf edir. Qısası, məsələ ilə bağlı iki fərqli fikir mövcuddur. Əsas mövzumuza Atatürk'ün doğum günü olarak bildirdiği tarixə qayıdaq. Əslində bununla bağlı Atatürk milli mübarizənin və bu mübarizədə Samsun'un önəmini vurgulamaq istəyib. Çünki Samsun onun üçün ilk addım idi. Müstəqilliyə gedən, cumhuriyyətə gedən yolun ilk addımı. Elə bundan qaynaqlanır ki, Samsunlular bu şəhəri Atatürk'ün şəhəri, günəşin doğulduğu kənd adlandırırlar. Bugünün bayram olarak qeyd edilməsinə gəlincə, Gənclik və İdman Bayramı ilk dəfə 1926-cı ildə Qazi günü olaraq qeyd edilib. 1935-ci ilin 24 mayında isə Atatürk günü adıyla rəsmiləşdirilib. Beşiktaşın səyləri ilə Fənərbaxça stadionunda qeyd olunan ilk 19 may, Qalatasaray və Fənərbaxça klublarından yüzlərlə idmançının iştirak etməsi ilə İdman gününə çevrilib. Bundan qısa müddət sonra keçirilən İdman Kongresində söz alan Beşiktaş klubunun 6-cı prezidenti Ahmet Fetgeri Aşeni Atatürk gününün hər il 19 may Gənclik və İdman Bayramı kimi qeyd edilməsini təklif edib. Qurultayda səsə qoyulan bu təklif Atatürk'ün təsdiqi ilə qəbul edilərək qüvvəyə minib. 20 iyun 1938-ci il tarixli qanunla Gənclik və İdman günü kimi qeyd olunmağa başlayan bayramın adı 12 sentyabr çevrilişindən sonra Atatürk'ü Amma Gənclik və İdman Bayramı olaraq dəyişdirilib.